Naxçıvan garnizonu qoşunlarında qərargahların və şəxsi heyətin döyüş bacarığının təkmilləşdirilməsi istiqamətində keçirilən təlimlər davam edir. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, Naxçıvan garnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən növbəti komanda qərargah təlimi keçirilib. Komanda qərargah təlimində Naxçıvan garnizonu qoşunları müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilib. Birləşmə və hissələr həyəcan siqnalı ilə qaldırılaraq təlim rayonuna çıxarılıb. Qoşunların cəmlənmə rayonlarında yerləşməsi və müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı şəxsi heyətin tapşırıqları operativ yerinə yetirməsi məşq etdirilib. Qərargahlar tərəfindən vətən müharibəsində qazanılan təcrübələrə uyğun hesablamalar aparılıb. Qəbul olunan qərarlar üzrə praktiki fəaliyyətlərə cəlb edilən qüvvələr döyüş atışlarını icra ediblər. Təlimin sonuncu mərhələsində Naxçıvan qarnizonunun simulyasiya mərkəzində hər iki tərəfin fəaliyyəti, qərarların və apardıqları hesabların reallığı kompüterlər üzərindən keçirilən təlimdə qiymətləndirilib. Təlimin yekununda fəaliyyətlərin təhlili aparılaraq aşkar edilən nöqsanların aradan qaldırılması istiqamətində tapşırıqlar verilib və qarşıya qoyulmuş məqsədlərə nail olduğu vurğulanıb.